أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله إمام نبوي حديث كتابنا بيشين زهد سجوت رزين إن شاء الله حديث بلادي شيء عن أم المؤمنين أمي عبد الله عائشة رضي الله عنها قالت قال رسول الله صلى الله عليه وسلم من أحدث في أمرنا هذا ما ليس منه فهو رد رواه البخاري ومسلم وفي رواية لمسلم من عمل عملا ليس عليه أمرنا فهو رد تمالي مؤمنلرين anası Ayşe anamız رضي الله عنها deyir ki Peygamber صلى الله عليه وسلم bile dedi kim bizim dinimize ait olmayan bir yeniliği ona yani dine elave eliyerse o yenilik ondan qəbul olunmaz. Yəni, o əməl ondan rədd olunar. Bu hədisi İmam Buxari və Müslim rəvayət etmişdir. Və başqa bir rəvayətdə İmam Müslim rəvayət edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə deyir ki, hər kim bizim dinimizdə olmayan bir əməl edərsə, onun bu əməli rədd olunar. Yəni, burada hədisin ərəbcəsində mən əmilə əmələn leysə əleyhi əmrunə və yaxud da o birisi rəvayətdə mən əhdəfə fi əmrinə hədə. Burada əmr sözü din mənasında keçir. Necə ki Allah Subhanahu Nur surəsində buyurur ki: "Fəliyəhzər illəzîne yuxalifûna an əmrihi an tusîbahum fitnetun aw yusîbahum azabun əlîm." Yəni ayənin tərcüməsi belədir ki, qoy onun əmrinə, yəni peyğəmbər sallallahu alayhi və səlləmin əmrinə, yəni onun dininə müxalif olanlar qorxsunlar ki, onların başına bəla gələcək və yaxud da onlar müsibətə və yaxud da ağırlı, acılı əzaba düşər olacaqlar. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm əmrinə müxalif olmaq və yaxud da dininə müxalif olmaq insanın bəlaya, yəni burada bəla, fitnə sözü şirk mənasında. Yəni Allah Subhanahu onu şirklə imtihan eləyir. Yəni Allah qorusun. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləmin əmrinə müxalif olmaq, onun dininə müxalif olmaq çox təhlükəlidir. Və Allah Subhanahu biz də Peyğəmbər sallallahu əleyhi və səlləmə tabe olanlardan eləsin. Deməli, bu hədisdən də başa düşülür ki, yəni bu hədisdə yenilik bidətdir. Bidət yəni dində olmayan bir şeyi dinin adından eləmək və bu da böyük günahlardandır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, dində bidətə yol verənə və bidətçiyə dəstək verənə Allah Subhanahu taala lənət eləsin. Yəni dində bidətə yol verənə və bidətçiyə dəstək olana Allah lənət eləsin. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisidir. Və həmçinin Allah Subhanahu taala Qurani-Kərimdə buyurur ki: "Qoy onlar qiyamət günü öz günahlarının hamısını və nadanlıqları üzündən azdırdıqları kəslərin günahlarının bir qismini daşısınlar. Bax gör daşıyacaqları yük necə də pisdir." Yəni burada bidəti öyrətməkdən söhbət gedir. Yəni kim bir günahı öyrədərsə, kim bir bidəti öyrədərsə, o eləyən adamın da günahını o daşımış olur. Yəni tək öz günahını deyir, öyrətdiyi adamın da günahını daşımış olur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim İslam dininə yenilik gətirsə, insanları buna təhrik etsə, ona bunun günahı və ona əməl edənlərin günahı qədər günah yazılır. Yəni sən bir kəsə günah eləməyi öyrədirsənsə, o günahı elədiyi boy qədər sənə də həmin günah yazılır eynisi ilə. Yəni sən olsun ki, o günahı eləmirsən, amma onu öyrətmişsən o günahı eləməyə. Və o günahın eynisi də sənə yazılır. Və eynisi də yaxşı əməllərə aiddir. Sən kiməsə yaxşı əməl öyrətmisənsə, o yaxşı əməl olunduğu müddətcə sənə də yazılır. Məsələn, kiməsə Quran oxumağı öyrətmisənsə, o adam Quran oxuduğu müddətcə sənə də həmin savab yazır. Və səni öyrətdiyin adam başqasına da öyrədibsə, onun öyrətdiyinin də savabı sənə yazılır. Və bu qiyamətə qədər davam eləyirsə, öyrədilə-öyrədilə gedirsə zəncir kimi. Bunun ilkini sən qoymusan deyə, yəni ilk sən öyrətmisən deyə, bütün hamısının savabı qiyamətə qədər də sənə yazılır. Və eyni ilə də günah. Günah öyrətmisənsə, pis iş öyrətmisənsə, bidət öyrətmisənsə və o iş olunduqca onun günahı sənə də yazılır. Şeyx Albani rəhməhullahın bir yaxşı sözü var. İbn Arabi barəsində soruşurlar ondan. İbn Arabi Hulul Əqidəsində olur. Yəni küfr əqidədə olur. Və İbn Arabi Şeyx Albani rəhməhullah deyir ki, məsələn bu təkfirçilər barəsində və yaxud da o fikirdə olan adamlar barəsində deyir ki, deyir bunlar hakimlərə tağut deyirlər və yaxud sufilərin özləri tağut deyirlər. Amma deyir halbuki deyir onların tağut dediyi hakimlər müəyyən bir vaxtdan sonra ölürlər, gedirlər, heç bir əsərləri qalmır, heç bir adları qalmır. Amma deyir onların tabe olduqları İbn Arabi kimiləri deyir neçə yüz illərdir ölsə də
Ancaq onların buraxdığı o zəlalət əqidəsi, hulul əqidəsi hələ də qalıb. Yəni, hələ də günahı ona yazılır, subhanallah. Hulul əqidəsi, yəni, Allah subhanallah hər şeyi də görür. Yəni, bu da küfr əqidədir, Allah qorusun. Və həmçinin Allah subhanallah Quran-ı Kerimdə buyurur ki, bu mənim doğru yolumdur. Onu tutub gedin, başqa yollara uymayın. Belə ki, o yollar sizi Allahın yolundan uzaqlaşdırar. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətinə rəvayət eləyənlər, yəni əhl-i sünnə vəl cəmaə olur. Bidət əhli isə əhlül bidə vəl furqa olur. Yəni ki, bidət edib firqələrə bölünənlər. Peyğəmbər sallallahu aleyhi ve sellem öz ümmətinə həmişə bidətdən uzaq durmağı tövsiyə edib. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, mənim və doğru yolda olan raşidi xəlifələrimin yolunu tutub gedin və həmin yoldan arxa dişlərinizlə yapışın. Yeniliklərdən isə çəkinin, çünki hər bir yenilik bidətdir, hər bir bidət isə zəlalətdir. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, mənim yolumdan çıxan kimsələr məndən deyillər. Və Qurani Kərimdə Allah subhanahu taala buyurur ki, Əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və radıytu ləkumul İsləmə dinə. Bugün sizə nemətimi tamamladım və dini kamil etdim. Və sizin üçün haqq din İslamı seçdim. Yəni Allah Subhanahu taala İslam dinini tamamlayıb. Və Ənəs ibn Malik rahimehullah deyir ki, kim dinə bidət gətirərsə, o adam iddia eləyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm xəyanət eləyib. Risaləni tamamlamayıb, dəvəti tamamlamayıb. Çünki Allah Subhanahu taala Quran-ı Kərimdə nə deyir? Deyir ki, sizin dininizi tamamladım. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də bunu bizə təbliğ eləyib, bəyan eləyib. Yəni kim də bidət gətirirsə, o adam iddia eləyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm dini tamamlamayıb. Və Allah Subhanahu taala Həşr surəsində buyurur ki, Allahın Rəsulu sizə nəyi əmr edirsə, onu yerinə yetirin və nəyi də qadağan edirsə, ondan çəkinin. Və həmçinin Allah Subhanahu taala Şura surəsində buyurur ki, yoxsa onların Allahın dində izin vermədiyi şeyləri onlar üçün şəriət qanunu edə bilən şərikləri mi vardır? Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm bayram namazında xutbə verir. Və deyir ki, kim bizim kimi namaz qılsa və bizim kimi qurban kəssə, qurbanlıq heyvanını şəriətə uyğun kəsmiş olar. Kim qurbanlıq heyvanını bayram namazından əvvəl kəsərsə, namazdan qabaq özü üçün heyvan kəsmiş olar və onun qurbanı qəbul olunmaz. Və Əbu Burda radiyallahu anhu deyir ki, ya Rasulullah deyir, mən öz qoynumu namazdan əvvəl kəstim. Yəni, adamın niyyəti yaxşı olur, səhabənin niyyəti yaxşı olur. Niyə deyir ki, çünki mən bilirdim ki, bugün yeyib içmək günüdür. Ona görə də bunu istədim ki, mənim qoynum evimdə kəsilsin və ilk qurbanlıq olsun. Yəni, niyyəti yaxşı olur. Amma əməli şəriətə uyğun olmur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ona nə deyir? Deyir ki, sənin qoynun ətlik qoyundur. Yəni, artıq qurban kimi qəbul olunmur. Ola bilsin ki, sənin niyyətin yaxşıdır. Yaxşı əməl eləmək istəyirsən, amma əməlin sünnəyə müvafiq deyil. Çünki əməllərin qəbul olması üçün iki şərt var. Birincisi, ixlaslı olmalısan, yəni niyyəti doğru olmalıdır, Allah üçün olmalıdır. İkincisi də ki, əməl şəriətə uyğun olmalıdır, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin şəriətinə uyğun olmalıdır. Bu iki şərtdən biri olmasa, onda əməl qəbul olmur. Məsələn, əməlin şəriətə uyğundur, amma niyyətin Allah üçün deyil, o zaman əməl qəbul deyil. Və yaxud da, niyyətin yaxşıdır, amma əməl şəriətə uyğun deyil, yenə əməl qəbul deyil. Yəni, i̇kisi bir yerdə olmalıdır, həm niyyət doğru olmalıdır, həm də ki, əməl şəriətə uyğun olmalıdır. Və həmçinin Abdullah ibn Məsud radiyallahu anhu bir dəfə məscidə girir və görür ki, insanlar zikr edir, daşlarla sayırlar. Bir nəfər subhanallah deyir, sonra hamısı birdən subhanallah deyir və daşlarla sayırlar. Və Abdullah ibn Məsud onlara deyir ki, vay sizin halınıza, ey Muhammed ümməti, siz özünüzü necə də həlak edirsiniz. Peyğəmbərin sallallahu aleyhi ve sellem libası hələ köhnəlməyib, qabları da hələ qırılmayıb, səhabələri də hələ sizin aranızdadır. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem az bir vaxtdır dünyadan köçüb. Canım əlində olan Allah'a and olsun ki, siz ya özünüzü Muhammed sallallahu aleyhi ve sellemin səhabələrindən daha ağıllı hesab edirsiniz, ya da bilərəkdən zəlalət qapısını açırsınız. Və onlar da deyirlər ki, ey Əbu Abdurrahman, vallahi ki, biz xeyir əldə etmək üçün belə edirik. Və İbn Məsud radiyallahu anh da deyir ki, nə çox xeyir əldə etmək istəyənlər var ki, xeyirə nail olmurlar. Və həmçinin bugün də bəzi firqələr çıxıb bidət eləyirlər və buna gözəl bidət deyirlər. Yəni, gözəl bidət deyə bir şey yoxdur. Yəni, Allah subhanahu taala dinini kamil eləyib. Yəni, din kamildir. Yalnız o şeylər istisnadır ki, dinin məsləhəti üçün. Məsələn,
Kur'an-ı Kerim'in yığılması. Abubakr radıyallahu anh'ın vaxtında Kur'an-ı Kerim yığıldı və yaxud da nəhv elmi və s. bir elm kimi yığılır və müsəlmanlara öyrədilir. Yəni bu da dinin məsləhəti üçün olan bir şeydir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm-in sünnəsi alimlər 6 qismə bölüblər. Peyğəmbər sallallahu əleyhi və səlləm-in sünnəsini alimlər 6 qismə bölüblər. Səbəbi, cinsi, sayı, necəliyi, zamanı və məkanı. Sünnəyə uyğun gələn əməllər. Birincisi, yəni səbəbi sünnəyə uyğun gələn əməllər. Məsələn, ibadət məqsədi ilə yerinə yetirə biləcək əməl. Məsələn, evə girirsən, hər dəfə evə girəndə 2 rükət namaz qılırsan və bunu sünnə adından eləyirsən. Bu əməl bidət olur, qəbul olmur. Çünki belə bir sünnə yoxdur. Yəni, belə bir səbəb yoxdur. Sən hər dəfə evə girən kimi, ümumiyyətlə sən dəstəmaz alıb 2 rükət namaz qıla bilərsən, nə vaxt istəsən, problem yoxdur. Amma sən özünə qayda qoysan ki, mən hər dəfə evə girəndə gərək 2 rükət namaz qılım, bu sünnədir, artıq bidət olur və əməl qəbul olunmuş olmur. İkincisi, cinsi. Məsələn, Qurban bayramında kimsə at kəsir. Amma bilirik ki, Qurban bayramında kəsən heyvanların cinsi nə olmalı? Dəvə, yaxud qoyun, yaxud da inək. Yəni, at olmaz. Yəni, belə eləsə də yenə səhih olmuş olmaz. Üçüncüsü, sayı. Məsələn, bir kəs zöhr namazını 5 rükət qılsa. Bu, ondan qəbul olmaz, çünki şəriət bizə 4 rükət qoyub. Dördüncüsü, necəliyi. Məsələn, namazda. Səcdəni rukudan əvvəl eləmək olar, olmaz. Çünki bu namazı batillir. Namazın qaydası var. Birinci ruku gəlir, sonra səcdə gəlir. Beşincisi, zamanı. Məsələn, namazı vaxtından tez qılmaq olmaz. Məsələn, əsri fəcrin vaxtında qılmaq olmaz. Bu namazı batil eləyər. Altıncısı da məkanı. Məsələn, bir insan həcdədir. Arafatı Arafatda yox, Minada və yaxud da Müzdəlifədə eləyir. Və bu da ondan qəbul olunmaz. Və həmçinin şəriətdə, yəni şəriət əməlləri, ibadətlər 3 qismə bölünür. Birincisi odur ki, şəriətin, yəni buyurduğu ibadətlərdir ki, bunu biz yerinə yetirməliyik. İkincisi, şəriətin qadağan etdiyi əməllərdir ki, bundan çəkinməliyik. Üçüncüsü də ibadətə aid olub-olmadığını bilmədiyimiz əməllərdir ki, biz də bunu eləməməliyik. Ancaq dünyavi məsələ fərqlidir. Dünyavi məsələdə şəriətin halal buyurduqları var, biz bunu eləyə bilərik. Şəriətin haram buyurduqları var, bundan çəkinirik. Hökmünü bilmədiyimiz var, bu da halaldır, eləyə bilərik. Yəni, dünyavi məsələ ilə şəri məsələlər fərqlidir. Şəri məsələdə, ibadətdə nas yoxdursa, hökmü bilmirsənsə, o zaman tərk edirsən, eləmirsən. Ancaq dünyavi məsələ başqadır. Dünyavi bir işdirsə, onun halal və yaxud da haram olduğu şəriətdə gəlmirsə, əsl olan odur ki, bu halaldır və sən onu eləyə bilərsən. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, məndən əvvəl elə bir peyğəmbər olmayıb ki, ona öz ümmətini özlərinin xeyrinə olan işlərə yönəltmək, ha belə onları özlərinin zərərinə olan işlərdən çəkindirmək buyurulmasın. Bu ümmətin isə əvvəlinciləri xeyrə nail olacaq, axırıncıları isə başına bəla gələcək və onlar sizin məqbul saymadığınız şəriətə müxalif olan əməllər edəcəklər. Zaman gələcək bir-birinin ardından elə fitnələr qaldırılacaq ki, elə fitnələr baş qaldıracaq ki, əvvəlincisi sonrakından daha yüngül olacaq. Bir fitnə baş qaldıracaq, mömin adam bu fitnə məni məhv edəcək deyəcək. Sonra başqa bir fitnə olacaq, yenə həmin adam bu fitnə məni məhv edəcək deyəcək. Və beləcə fitnələr baş alıb gedəcək. Hər kim cəhənnəm odundan uzaqlaşıb cəhənnəmə daxil olmaq istəyirsə, qoy Allaha və axirət gününə iman gətirdiyi halda bu dünyadan köçsün. Və baxaq indi sələfilər bidət haqqında nə deyiblər. Abdullah ibn Umar radiyallahu anhümə demişdir ki, insanlar bidətləri dinə əlavə edilmiş yenilikləri yaxşı əməl hesab etsələr belə, hər bir bidət zəlalətdir. Abdullah ibn Məsud radiyallahu anhümə demişdir ki, sünnəyə tabi olun, bidət etməyin, bu sizə yetər. Və həmçinin demişdir ki, sünnə sayılan əməllərdə orta yol tutmaq, dindən olmayan yeniliklərdə canfəşanlıq göstərməkdən daha xeyirlidir. Yəni, sən az əməl eləyirsən, amma sünnəyə müvafiq eləyirsən, bu sənin üçün daha xeyirlidir. Nəinki çox əməl eləyirsən, amma sünnəyə müxalif olursan. Omar ibn Abdüləziz rəhməhullah demişdi ki, sizlərə Allahdan qorxmağı və onun əmirləri ilə kifayətlənməyi tövsiyə edirəm. Həmsinin Peyğəmbərin sallallahu aleyhi və səlləm əmirlərinə tabi olmağı və ondan sonra insanların etdiyi yenilikləri tərk etməyi tövsiyə edirəm. Və İbn Sirin rəhməhullah demişdir ki, müsəlmanlar isnad barəsində sual verməzdilər.
Ara qarışdıqdan sonra isə onlar ravilərinizin adlarını bizə söyləyin deməyə başladılar. Beləcə sünnə əhlinə diqqət yetirirlər və onların hədislərini qəbul edirlər. Habelə bidət əhlinə diqqət yetirirlər və onların hədislərini rədd edirlər. Bidət əməl nəinki səndən qəbul deyil, həmçinin səni günah olaraq yazılır. Çünki sən dindən olmayan bir şey edirsən. Və Allah Subhanahu taala bizi də Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabe olmağa müvəffəq eləsin və Allah Subhanahu taala bizim də əməllərimizi qəbul olan əməllərdən eləsin və Allah Subhanahu taala bizi eşidib faydalananlardan eləsin. Və sallallahu alə nəbiyinə Muhammed.